Bəzən olur, sözün əsl mənasında bir malla münasibət yaşayırıq və söhbət ayrılıq nöqtəsinə gələndə ayrıla bilmirik, silbata bilmirik, unuda bilmirik. Yəni biz ümumiyyətlə qadınlar duyğusal insanlarıq, hətta çox duyğusal insanlarıq. Biz ilk öncə yaşadığımız o duyğusal anlara bağlanırıq. Ayrılıq sonrası da əslində o duyğusal anlar üçün yas saxlayırıq bir müddət ki, bir də o həyatı yaşaya bilməyəcəyik, bir də o hissləri yaşaya bilməyəcəyik, bir də eyni şəkildə hiss edə bilməyəcəm. Onun hiss etdirdiyi kimi hiss etdirən olmayacaq, bla bla bla. Sənə söz verirəm, ondan daha yaxşısını yaşayacaqsan. Hətta sənə o hissləri yaşadacaq insan tapmasan, gəl məni tap, mən buradayam. Gəlib taparsan məni. Mənim dəyişməyən bir düşüncəm. Hər işin və hər insanın daha yaxşısı var. Nadirən insanlar olur ki, həqiqətən bir-birini tapanda bir-birini o qədər tamamlayır ki, artıq onlar bir-birindən ayrılsa, yəni heç vaxt bir də eyni hissləri yaşaya bilməzlər də. Çünki bir-birlərinə qarşı o qədər ağır, belə güclü bir bağlar olur ki, yəni onu təkrar bərpa edəcək bir insanı tapmaqdakı, yəni çox çətindir. Yəni o nadir parçalardan deyilsinizsə, yəni inan mənə, yəni deyilsiz deyəndə, yəni qarşı tərəflə bağınız o qədər nadir deyilsə, yəni unutmaq problem deyil, unudacaqsan. Başqa çarən yoxdur. Bəs mən bu inancı necə tapdım? Özümü kəşf edəndən sonra. Bu o qədər asan olmadı. Sən də özünü kəşf etməyin və yoluna işıq olmağım üçün abunə olmağı unut. İlk öncə özümüzə bu sualı verək. Niyə unuda bilmirik? Bəzən birinə o qədər saf sevgi böyüdürük və düşünürük ki, mən onu bu qədər çox sevirəm, mən onun üçün bu qədər çox şey eləyirəm. Niyə axı, niyə sevmir məni və ya niyə məni incidir deyə düşünürük. Amma unutma, layiq olana layiq olduğu qədər. Sən və sənin sevgin hər şeydən daha önəmlidir və daha dəyərlidir. Amma gəlin dürüst olaq. Unutmaq istəyirəm deyib, amma unutmamaq üçün əlimizdən gələn hər şeyi eləyirik. Məsələn, ayrılmaq istəyirəm deyir, nömrəsini silmir. Bitdi, vəsiyo, qurtardı. Yəni ömür boyu ola bilməz. Deyir amma nömrəni silmir. Niyə? O nömrə orada niyə var məsələn? O nömrəni niyə saxlayırsan ki? Vay da vay. What is məqsəd? Niyə belə bir şey edirsən ki? Status qoyur. Öz qoyduğu statusa 1500 dəfə girib baxır ki, görüm baxdı baxmadı. Hə, öyle bakarsan işte. Bilirəm, xəbərim var hamısından. Qoyub statusu dəqiqəyə girib baxırsan ki, görüm baxır baxmır. Elə bizə bilmirəm. Niyə? Yəni bunu eləyirsənsə deməli sən bitirmə fikrin yoxdur. Yəni bitirmək istəmirsən. Yəni bitirmək istədinsə, sildin nömrəni getdi. Çünki qadın damla-damla bitirən insandır. Yəni qadın bitirdisə bir anda kəsib atır. Əgər o nömrə səndə qalırsa, deməli ki, sən hələ unutmaq istəyin tam o deyil. Sən ya onu süründürmək istəyirsən, ya bilmirəm yəni fikirlərin nədir. Sənə onu xatırladacaq şeylər olduğu müddətdə unutmaq bir balaca çətindir. Amma bunu bir neçə addımlara bölərək unuda bilərik deyə düşünürəm. Bacararıq məncə biz bunu. Ona görə sənə 8 maddə sıralamışam. Unutmaq üçün 8 maddə. Amma həqiqətən istəyirsənsə, ən çətini 8-ci maddə olacaq. Amma düşünürəm ki, əgər istəsən bacara bilərsən. Çünki biz insanların istəyib də bacara bilmədiyimiz heç bir şey yoxdur. Birinci addım. Həqiqətən ayrılmaq istəyib istəməmədiyini anla. Nə demək istəyirəm? 2-3 gün onunla danışma. Hətta mümkünsə sosial şəbəkələrdən uzaqlaş. Yəni onun hara getdiyini, neynədiyin, nələrəsə yəni baxmaq və ya ümumiyyətlə ona baxmasan belə başqa şeylərdən baxmaqdan çəkin. Sadəcə 2 və 3 gün. Yəni bu müddət ərzində nə edəcəm deyə düşünsən, sadəcə otur və düşün. 2 ay, 2 il, nə bilim 1 ay, 1 həftə, 15 gün, 20 gün hər nə yaşamısınızsa, o sevgi, o münasibət nə qədər müddətli olubsa, 2-3 gün sadəcə o dönəmi düşün. Sadəcə o dönəmi düşün ki, məsələn, bu 2 ay ərzində, bu 2 il ərzində bu insan məni neçə dəfə sevindirib, neçə dəfə üzümü güldürüb, neçə dəfə məni ağlaya-ağlaya yatmaq məcburiyyətində qoyub, neçə dəfələrlə mənim iştahımı qaçıracaq dərəcədə şeylər yaşadıb mənə. Məsələn, bunu düşün, amma içində bir səs həmişə bir bəhanə tapacaq, həmişə onu bir su üzünə çıxarmağa çalışacaq. Sən ol, özünə qarşı dürüst olmağı bacar. Özünə üçüncü şəxs olaraq bax o münasibətə. Məsələn, bir rəfiqənin belə bir münasibəti olsaydı, sən ona nə fikir bildirərdin? O tərz yanaş. Yəni, sən onu sevən bir insan gözü ilə baxsan, ona heç bir günah yükləyə bilməyəcəksən. Ona görə çalış, ona üçüncü bir gözlə bax. İkinci addım, qərarını ver. Əgər ayrılmaq istəmirsənsə, bekləmə yapma, get aşkı yaşa.
Yox, mən bitirəcəm deyirsənsə, davam edək. Üçüncü addım. Qarşı tərəflə danış və ayrılığı netləşdir. Yəni sən qarşı tərəflə danış ki, artıq bitdi. Səni ilk başda manipulə eləməyə çalışacaq, bəlkə də dirənəcək, bəlkə də elədən öndən razıdır, heç vecin olmayacaq. Amma bunu dirənənlər üçün deyirəm, səni manipulə eləyib ayrılıqdan yayındırmaq istədiyi an acımasız ol. Bitdidir və bitir. Yəni həqiqətən çox insafsız olduğumu düşünmə. Sadəcə olaraq 2-3 gün düşünüb ayrılıq qərarı vermisənsə, demək ki, o insan sənə həqiqətən yaxşı gəlməyib. Əgər yaxşı gəlsəydi, 2-3 gün düşünüb onunla ayrılıq qərarı almazdı. Hər şeyə qarşı acımasız tərəfin olmalıdır, yoxsa onlar sənə qıyar. Ac köpək sənə yaxşı gəlməyib deyə onu bir silək, onu bir unudaq, tamam mı? Yəni səni manipulə eləməyinə icazə vermirsən qətiyyən. Bitdi de və bitir. Tək kəlmə belə danışma haqqı olmasın. Zaten 2-3 gün sənə münasibəti sorğuladıbsa, deməli ki, bu insan vaxtı zamanında danışmalı olduğu yerdə danışmayıb. Danışmalı olduğu yerdə danışar. Dəzim indi artistlik eləməyə ehtiyac yoxdur, burada əsəbləşdirməyim məni. Dördüncü addım. Onu xatırladan hər şeyi blokla. Necə? Sosial şəbəkələrdən blokla demirəm. Sadəcə şəkilləri sil, son silinənlərdə qalsın. Yəni bir dəfəlik silmə. Bir dəfəlik silmə deyirəm, çünki deyirəm birinci həftədən sonra peşman olarsan, sonra məni yad eləmədə başa düşdür. Görə indidən deyirəm ki, bir dəfəlik silmə. Sil, qoy son silinənlərdə qalsın. Hədiyyələrdir, nə bilim, nəsə xatirələrdir, onları yığ bir qutuya, qoy çarpayının altına. Göz önündən çəkər. İlk bir həftə sadəcə 4 stok haqqım var. 4 dəfə girib onun hansısa profilinə baxa bilərsən. Yaxşı, gəl biraz insaflı davranaq. Münasibətin uzunluğundan asılı olsun. Məsələn, 2 il bir münasibət yaşamış insan da həftədə 4 dəfə, yəni həftədə 5 dəfə olsun. Da həftə qutarda bir 6 bazar qaldı, nə oldu? Onda da istirahət elə. Gəl 4-dən razılaşaq. Həftədə sadəcə 4 dəfə, maksimum 5 dəfə stok şansın olsun. Amma bunu qətiyyən bir günün içində eləmirsən. Həftəyə bölürsən, həftədə sadəcə 5 haqqın var. 5 dəfə baxa bilərsən, yəni özün dəyərləndir. 5 dəfə, yəni 15 dəqiqən, 10 dəqiqən maksimum ayırırsan. Artıq ayırmaq yoxdur. Tamam? Bunu ilə mən sən şəkərim, yəni. 5-ci addım. İkinci həftə nömrəni silirsən. Bu addımlar yox, mən unuda bilmirəm deyənlər üçündür. Yox, sən rahat unuda bilirsənsə, bu addımları biraz tez icra elə. Yox, mən unuda bilmirəm deyirsənsə, elə birinci sən silməlisən o nömrəni. Çünki nömrə qaldıqca sən onu unutma şansın yox. Çətinləşir proses. Yəni çətinləşdirirsən sən bunu. Eləməyin belə. 6-cı addım. 3-cü həftədən etibarən stok sayın azaldır. 2-yə, 3-ə düşürdürsən. Yəni bir də hər dəqiqə girib ona baxmırsan. 2 dediyi, 3 dediyi sözünə sadiq qal və həqiqətən bunu elə. Mən inanıram ki, məni izləyən qızlar, yəni həqiqətən nəsə eləmək istədiyi üçün məni izləyir və həyatında nəsə dəyişmək üçün eləyir. Və mən inanıram ki, nəsə öyrənmək istəyən bir insan bir neçə cəhddən sonra istədiyi hər şeyi eləyə bilər. Bu stoklar da nə üçündür? Niyə deyirəm bunları ilə? Məsələn, bəzi insanlar, bəzi oğlanlar həqiqətən ərgən qalır. Məsələn, ayrılıqdan dərhal sonra gedir qızları follow eləyir, nə bilim, nə eləyir, gic-gic hərəkətlər. Yəni, bu sadəcə onun həqiqətən əsl üzünü görməyin üçündür. Yəni, kim üçün pis olduğuna baxmağın üçündür əslində. Yəni, gör ki, dəyməz. Mən bəzi insanlar da var ki, əslində heç üzə vurmur, amma arxada çox qələtlər eləyir. Yəni, ona görə etmir. Çox dürüst insan falan deyib düşünüb, əriyib getmə burada mənim üçün. 7-ci addım. 4-cü həftədən etibarən stoklar bitdi, nömrəni silirsən, əşyaları atırsan, heç bir şey saxlamırsan. İndiyə qədər yazıbsa da böyük ehtimalla ki, cavab verməmişsən, cavab vermisənsə də bizdə bitdi demək üçün cavab vermirsən, ümid eləyirəm ki. Yəni, hər şey bitdi. Çünki biz 4 həftədir bu insanla bağlı bütün əlaqəmizi kəsmişiksə, yaşaya bilmişiksə, deməli daha çox da yaşaya bilərik. Unutma ki, yəni bu insanla ayrılmısansa, demək ki, bu insan doğru insan deyil. Doğru insan olsaydı, bu münasibət davam eləyərdi. Doğru insan deyil deyə bitdi. Bu qədər, bitdi. Yəni, bunu uzatmaq mənası yoxdur. Hər şeyi atırsan, bunu niyə 4-cü həftəyə? Bütün bu silmək, atmaq için niyə 4-cü həftəyə saldım? Yəni, bu 4 həftədə əmin olmuşsan da, yəqin ki, mən həqiqətən bu insanla bitirdim. Yəni, sonra ilk gündən qaza gəlib, hamısını ataq, silək, sonra gəlib demək ki, mələk, sənin gördüyün işin, yəni.
Onu demə deyə 4-cü həftəyə saxlamışam. Yəni bu qədər də düşünürəm. Siz də məni düşünün. Yırtıram boğazımı burada. Eləməyin. Yazdı, cavab vermə. Yazdı, bitdi. De bitir. Bu qədər. Bir insan, bəzi insanlar həqiqətən ilk başlarda dirənir. Görür ki, yox, alınmır, onda əsl üzü çıxır ortaya. Yəni əsl üzünü onda görürsən sən onu. Deyirsən ki, o bir həftədə mənə yalvarır, indi bunun dediyi sözlərə, elədiyi hərəkətlərə bax. Yəni ona görə sadəcə səbirli olun. Bu cür həyasızlıq eləmir deyə yaxşı insan demək deyil, yəni. İndi billəmək bəziləri burada hər dediyim sözdən bir məna çıxardacaq özünü, ona görə düzəliş eləyir. 8-ci və ən çətin ad. Yəni əgər bura qədər həqiqətən yazmadan, baxmadan, hər şeyi silib ataraq gəlmisənsə, bu sənin üçün asan olacaq. Yox, dediklərimi yarım yanlış eləmisənsə, bu biraz çətin ola bilər. Nə vaxt yazsa, nə vaxt gəlsə, yəni heç yoxdan gələcək. Yəni üstündən bəzən olur ki, ayrılığın üstündən 1 ay, 2 ay keçir, bir anda yazır, amma elə yazır ki, heç bir şey olmayıb güya. Öz-özünü fikirləşsən ki, bəlkə biz ayrılmamışıq, mən özümü gicliyə qoymuşam. Yəni bunu düşünürsən, bunu sorğuladırsan, çünki geri kapalı yoxdur. Bu yoxdur onda. Ona görə nə vaxt yazsa, nə vaxt gəlsə, sadəcə bitdi deyib bitirirsən. Bu qədər açıq və net olursan. Qərarı verdin və bitdi. Yəni düşün ki, sadəcə düşündüyün tək şey o olsun ki, bu insanla ayrılmışamsa, deməli ki, bu insan mənim üçün doğru insan deyil. Heç olmadığı anlarda çıxıb gələcək, daha fərqli bir şəkildə yazacaq, daha yumuşaq, daha gözəl danışacaq səndən. Aldanma. Bütün zarafatlar bir yana, sənə uyğun olmayan hər şeydən uzaqlaşmağı bacarmalısan. Bunu özün üçün etməlisən, bunu özünə və gələcəyinə borclusan. Çünki çox insanla danışmaq, münasibət yaşamaq həqiqətən heç də yaxşı bir şey deyil. Ruhunu və psixologiyanı pozursan. Ona görə özün üçün, gələcəyin üçün, gələcəkdə rastlaşacağın o gözəl ruh üçün öz ruhunu və psixologiyanı təmiz saxlamağa çalış. İnsanların hər gələnin ora bir travma, ora bir zədə vurmasına icazə vermə. Sən və sənin sevgin o qədər əvəzsizdir ki, yəni bir gün qarşına biri çıxacaq və onu həqiqətən sənə iliklərinə qədər hiss elətdirəcək. Onda başa düşəcəksən ki, indiyə qədər heç kim layiq deyilmiş bu sevgiyə. İndiyə qədər bu qədər sevgini verib necə özümdən əskilmişəm. Yəni bunu başa düşəcəksən. Sadəcə indidən baş. Demək odur ki, indidən o sevgini hər kəsə vermə. O sevgi çox nadir. Bəli, bu dünyada minlərlə insan var və hər birinin, ən qəddar insanın belə içində az da olsa bir sevgi hissi var. Yəni o sevgi çox dəyərlidir. O sevgi çox fərqlidir. Hər kəsin sevgisi çox dəyərli və özəldir. Yəni onu hər yoldan keçənə verməməli. Sevgi ilə qal, özünə yaxşı bax, yoluna işıq olma diləyi ilə. Növbəti videolarla görüşmək üçün abunə olmağı unutma. Bəyəni və şərh yazmağın mənim üçün çox önəmli və çox əvəzsizdir. Zamanını ayırıb bura qədər baxdığın üçün çox təşəkkür edirəm. Və sənin belə bir ayrılıq prosesində mən belə elədim, daha yaxşı oldu deyə biləcəyim bir şey varsa, mütləq rəylərdə yazmağı unutma. Öpdüm, hələlik.